Azərbaycan öz daxili istehsalını artırmaqla, ölkə iqtisadiyyatına investisiya cəlbini genişləndirməklə qlobal inflyasiya dalğasına qarşı mübarizə apara bilər. İqtisadçı ekspert İlşad Məmmədovun fikrincə, bu istiqamətdə hökumətin qarşıya qoyduğu məqsədlər yaxın aylarda inflyasiyanın müvafiq çərçivədə saxlanılması imkan verəcək. Azərbaycan hökumətinin Antiinflasiya tədbirləri ilə bağlı toplantısının keçirilməsi hesab edirəm ki, təqdirə layiqdir. Nəzərə almaq lazımdır ki, dünya iqtisadiyatında inflyasiya meylləri xeyli dərəcədə artmaqdadır və Əslində söhbət struktur inflyasiyasının təklif sferası ilə bağlı olan inflyasiyanın və monetar pul kütləsinin artımı ilə bağlı olan inflyasiyanın dünya iqtisadiyatında bir-birini tamamlayaraq böyük bir inflyasiya dalğasının formalaşdırılmasından gedir ki, bu dünya miqyasında baş verən proseslərdir və Azərbaycan faktiki olaraq öz daxili istehsalını artıraraq Ölkə iqtisadiyyatına qoyulan investisiya həcmini artıraraq yalnız effektiv şəkildə bu proseslərlə mübarizə apara bilər. Çünki əks halda biz ölkəmizə faktiki olaraq inflyasiyanı idxal etmiş oluruq. Ona görə də investisiyaların artımı yerli istehsalın daha intensiv şəkildə reallaşdırılması, idxaldan asılılığın azaldılması və eyni zamanda təbii insan subyektlərinin tariflərinin sabit saxlanılması və valyuta bazarındakı sabitlik şübhəsiz ki milli iqtisadiyyatımızın inflyasiyayla bağlı olan problemlərdən yaxa qurtarmasına şərait yarada bilər. Düşünürəm ki məhz bu istiqamətlərdə həyata keçiriləcək tədbirlər Azərbaycanda yaxın aylarda inflyasiyanın məqsədli parametrlər çərçivəsində saxlanmasına şərait formalaşdıra bilər. Hazırki qlobal iqtisadi proseslər fonunda hökumətin prioritetlərindən biri də ərzaq təhlükəsizliyinə nail olmaq, ixracdan asılılığı minimuma endirməkdir. Bu çərçivədə bölgələrdə istehsal zəncirinin qurulması həm əhalinin ərzaq tələbatını yerli istehsal hesabına ödəməyə imkan verəcək, həm də ixrac imkanlarını genişləndirməklə ölkəyə vayuta gəlişini sürətləndirəcək. Hökumət e qarşısında qoyulan əsas vəzifə real iqtisadiyyata istey sala əsaslanan islahatların həyata keçirilməsidir. Amma ən əsası kənd təsərrüfat məhsullarıdır. Keçmiş SSR məkanında ilk dəfə Azərbaycanda həyata keçirilmiş aqrar islahatlar xüsusilə son 2 ildə dövlətin bu sektora diqqəti özünün bəhrələrini verir. Ə düşünürəm ki, qarşıdakı illərdə biz bu sahədə daha böyük nəticələrin şahidi olacağıq. Daha bir məqam təbii ki, işğaldan azad olunmuş torpaqlarda real iqtisadiyyatın bərpası ilə bağlıdır. Çünki Sovet dövründə bu bölgəmiz yaxşı göstəricilər nümayiş etdirirdi. Ə, həm su, ə, torpaq, məhsuldarlıq, həm də təbii ki, mərhələ ilə əhalimizin azad olunmuş ərazilərdə məskunlaşdırılması bizə məhсус işgüzarluq və dövlət prosesi təşkili dəstəyi artım sürətimizi və məsuliyyətimizi yüksəltməyə əsas verir. Qeyd edirəm ki, dünən Baş nazir Əli Əsədovun sədri ilə ərzaq təhlükəsizliyi, qiymət artımına həsr olunmuş müşavirə keçirilib. Müşavirədə diqqətə çatdırılıb ki, çevik və kompleks antiinflasiya proqramı qısa müddətli dövrdə inflyasiya amillərinin nəzarətə salmağa imkan verə bilər. Bu məqsədlə adiətli dövlət qurumlarına qısa müddət hərzində antiinflasiya tədbirlərinin gücləndirilməsi haqqında tədbirlər planı barədə təkliflərini hökumətə təqdim etmələri tapşırılıb.